Samuqda torpaqların səmərəli suvarılması üçün təsərrüfatlar arası və təsərrüfat daxili kanallarda təmizləmə işləri davam etdirilir. Rayonun 27.856 hektar suvarılan torpaqlarına xidmət edən Samuq Suvarma Sistemləri İdarəsi tərəfindən görülən bu işlər nəticəsində bu il artıq ümumi uzunluğu 726,5 kilometr olan kanalların 38 kilometri Lildən və Kolkosdan təmizlənib. Maşın mexanizmlər vasitəsilə kanallarda və çaylarda lillərdən təmizləmə işləri, məcra təmizləmə və selə qarşı aparılan tədbirlərlə yanaşı kanalların beton üzlüyü alınması, həmçinin ölkə rəhbərinin sərəncamına uyğun olaraq rayonda subartizan quyularının qazılması, təmiri və bərpası işləri də görülür. Son 1-2 ildə Samuq rayonu ərazisində kanallarda 8-16 kilometr kanallarda betonlama işləri aparılmışdır. Sonra 36 kilometr torpaq kanallarda lildən təmizləmə işləri aparılmış. Yusuf kanalı 12,5 kilometr uzunluğunda olan hissəsi tam təmizlənib əhalinin istifadəsinə verilmişdi. Bundan başqa bizim Qarabağlı kanalında 5 kilometr, Qarabağlı kanalında 8 kilometr Lildən və Kolkosdan təmizləmə işləri aparılıb, suvarmada heç bir çətinliyimiz yoxdur. Prezidentin sərəncamı ilə 2021-ci il ərzində rayon ərazisində olan əkin sahələrinin suvarılmasının yaxşılaşdırılması üçün 6 ədəd yeni subartizan quyularının və balanslı olan 5 ədəd subartizan quyularında yeni kolonun qazılması planlaşdırılıb. Subartizan quyularında cari ildə müvafiq olaraq 142 ədəd nasos, 14 ədəd elektrik avadanlıqları təmir edilib. 2013-cü ildən bu günə qədər 84 ədəd subartizan quyusu qazılmışdır. Bu quyular suvarmaya xidmət edən quyulardır. Bunların içərisində 8 ədədi də kənd əhalisinin içməli suyuna və həyətyanı sahələrinin suvarılmasına xidmət edir. Həmən quyulardan biridir, Bağmanlar kəndinin ərazisindədir. Həm 100-ə qədər ailənin içməli suyuna təmin edir və bir 100-dən artıq da həyətyanı sahələrinin suvarılmasına xidmət göstərir. İçməli su və həyətyanı sahədə problemimiz var idi. Bu artsanın biz prezident sərəncam verəndən sonra bu artsan burada vuruldu. Bizim içməli su və həyətyanı sahələrimizi sulamaq üçün bizim birbaşa problemimizi həll elədi. Qeyd edək ki, mülki idarənin balansında 554 ədəd subartizan quyusu, 25 ədəd nasos stansiyaları, 30 ədəd maşın mexanizm var, 45,5 kilometr təsərrüfat qalası, 658 kilometr təsərrüfat daxili, 100 kilometr su ötürücü kanal və 63 ədəd hidrotexniki qurğu, 39 ədəd körpü keçid, 61 ədəd su ölçən qurğu, 14,5 kilometr drenaj kanal da idarənin balansındadır. Gələn kanallar bizə kanal çəkdilər deyəni. İndi biz vaxtı-vaxtında yerlərimi suluyuruq, 2 hektara yoncam var, indi pişmişik, bu gün sabahda Allah qoysa köməyinə götürəcəyik. Bizim suvarmadan heç bir çətinliyimiz yoxdur. Bir yaxınlarda bir il yoxdur bu su artsan quyusu qazıldı. Bundan da bütün mən o cümlədən başqa sakinlər də sudan istifadə edirlər. Bu da kənd təsərrüfatı məhsullarımızın səmərəli və bol məhsul götürməmizə səbəb olur. Bizə yeni bir dənə sinici supertizan quyusu vurulmasına köməklik göstərdi. İndi bizim sahələrimiz sudan həmişə bugündən etibarən yaxşıdır. Suvarılan sahələrin 10.450 hektarı taxıl, 6.000 hektara yaxın yonca, 2.500 hektar günə baxan, 3.200 hektardan çox həyətyanı sahələr, 4.000 hektara yaxın bağçılıq və meyvə tərəvəz, 50 hektar pambıq, 30 hektar çuğundur və 1.300 hektardan çox sahə isə bostan tərəvəz sahəsidir.